İnsanlar gündəlik danışıqda perimetrdən bəhs edərkən, onlar hər hansı bir sahənin sərhədindən danışırlar. Biz riyaziyyatda perimetrdən danışarkən oxşar fikirə əsaslanırıq. Lakin indi biz təkcə sərhədlərdən, kənar xətlərdən danışmırıq. Biz kənar xətlərin uzunluğundan danışırıq. Fiqurun ətrafında tam şəkildə dolanmaq üçün kənar xətləri qət etməyə nə qədər məsafə lazımdır? Xüsusən də sahənin ətrafında tam dolanmağa. Gəlin buradakı üç bucağa nəzər salaq. Bunun üç tərəfi var. Buna görə də üç bucaq adlanır. Bəs bunun perimetri neçədir? Burada bütün tərəflər eynidir. Deməli, bu üç bucağın perimetri 4 üstə gəl 4 üstə gəl 4 olacaq. İstənilən vahid ola bilər. Əgər bu 4 fut olsa, 3 dəfə 4 fut, yəni 4 fut üstə gəl 4 fut üstə gəl 4 fut 12 futa bərabər olacaq. İndi özünüz digər 3 fiqurun perimetrini tapın. Bunun üçün sizə videonu dayandırmağı məsləhət görürəm. Eyni qaydanı burada da tətbiq edirik. Biz sadəcə kənarların uzunluğunu toplayırıq. Gəlin bu məsafələri metrlə qeyd edək. Deməli, bura 3 metr, burada həmçin 3 metr olacaq. Bu fiqur düz bucaqlıdır. Deməli, bura 5 metr edəcək. Burada həmçinin 5 metr olacaq. Bu düz bucaqlının perimetri neçə olacaq? Bu düz bucaqlının sahəsini əhatə edən kənar xətlərin ümumi ölçüsü nə qədərdir? Deməli, 3 üstə gəl 5, üstə gəl 3, üstə gəl 5, bu da bərabərdir. Gəlin hesablayaq. 3 üstə gəl 3, bərabərdir 6. 5 üstə gəl 5, bərabərdir 10. Bu da bərabərdir 16. Əgər biz bunları metrlə işarələsək, o zaman cavab 16 metr olacaq. Bəs bu 5 bucaqlının perimetrini necə tapaq? Gəlin, hər bir tərəfi 2 götürək. Mən yeni bir vahid daxil edirəm. Gəlin, hər birinə 2 lid deyək. Bu, mənim ixtira etdiyim tamamilə yeni bir məsafə vahididir. 2 lid. Deməli, bu 5 bucaqlının perimetri neçə lid olacaq? 2 üstə gəl 2, üstə gəl 2, üstə gəl 2, üstə gəl 2 lid. Ya da biz əsasən 1, 2, 3, 4, 5 tərəfi götürürük, hər bir tərəfi 2 lid uzunluğu vardır. Deməli, bunun perimetrini tapmaq üçün 2-ni 5 dəfə toplamaq ya da 2-ni 5-ə vurmaq lazımdır. Bu da öz növbəsində 10 lid edəcək ki, lid mənim tamamilə uydurduğum yeni bir uzunluq vahididir. Burada bizim bir qabarıq çox bucaqlımız var. Lakin eyni qayda buna da xasdır. Bunun perimetrini necə tapa bilərik? Sadəcə onun tərəflərinin uzunluğunun cəmini tapacağıq. Burada mən heç bir vahid yazmıram. Düşünək ki, burada hər hansı ümumi bir vahid var. Perimetr isə 1 üstə gəl 4, üstə gəl 2, üstə gəl 2, bir qədər sağa çəkim, üstə gəl 4, üstə gəl 6. Bu nəyə bərabər olacaq? 1 üstə gəl 4 bərabərdir 5. Üstə gəl 2 bərabərdir 7. Üstə gəl 2 bərabərdir 9. Üstə gəl 4 bərabərdir 13. Üstə gəl 6 bərabərdir 19. Bu fiqurun perimetri 19 edəcək ki, burada istənilən uzunluq vahidi verilə bilər.